Sana prezidentin otluq qamacın qabaşına gəlmişik. Dünən sosial müdafiə nazirin önündə çəkiş eləmişik. Bu gün də gəlmişik. Cənab prezident istədiyim odur ki, 500 pensiyam kəsilib, prezident təqaüd almışam. 1 il 3 aydır kəsilibdir. Cənab prezidentdən istəyim budur ki, pensiyamı, prezident təqaüdümü versin və qardaşlarım da onun üçün gəlib. Bir 6 deyim növbəsinə. Mən prezidentdən heç bir şey istəmirəm. Nə bilim biz kimi, nəçi, biz hərbiçiyik. Hərbiçiyik, yəni ki, gəlmişik haqqımız üçün, vuruşmaq üçün, yəni haqqımızı alaq. Nə vuruşacaq? Yəni biz pensiyamızı istəyirik bərpa olaq. Bu nazir, nə bilim, bu məmurlar bizə 500 manat verməklə cibləri boş qalmır. Nə bilim, papağı boş qalmır ha. Yəni qardaş, evimiz bilər. Bir şey ki, prezident İlham Əliyevin göstərişi ilə 48 sərəncamla mən ev növbəsindəyəmsə, cənab prezidentin sərəncamla ev növbəsində, onda niyə ev növbəsində alırsınız yaxşı? Yəni qardaş, hər gün çəkiş eləyəcəm. Qardaş, hər gün gələcəm. Hər gün çəkiş eləyəcəm. Nə mən polisdən, nə bilim, nə digər qurumdan heç bir şey istəmirəm. Mən öz haqqımı 17-ci ildən 28-48 sərəncamda ev növbəsindəyəm. Yəni mənim evimi istəyirəm. Başqa kimsə kreslosunu, varını, dövlətini, o milyonlarla aldığı pulunu istəmirəm. Mən gələcək nəsəni kirədə saxlayıram. Məhdürən də deyim, cənab prezident İlham Əliyev, Ali Başkomandan, yəni bizim komandirimizsiniz. Bizim komandirimiz də bu qardaşlarımızın bizim komandir. Mənim evlanım deyil ata, bizim evimiz havaq olacaq. Mən indi soruşuram, cənab prezident, mənim komandirim İlham Əliyev, mənim evimi havaq verəyəsən. Nə vermirsən, nədir ki, otaqlayım, nədir ki? Bizi bu dilənçilikdən qutar da, bizi bu yollardan qutar da. Üzbəyüz qalmışıq, nə bilim, orqanla üzbəyüz qalmışıq, qobisindən üzbəyüz qalmışıq. Nə bilim, bu jurnalistə də yollur yazıqlar, bizdə də yollur, əziyyət çəkirəm. Dövlət kanalına geri dövlət kanalı qəbul edirəm. Bəs kimə deyək dərdimizi? Cənab prezidentə müraciət edirəm. Yəni, xalqın prezidentidir. Mən də növbəti illərdə yenə prezidentin arxasındayıq biz. Yəni, prezident İlham Əliyev, sizdən heç nə istəmirik. Yəni, nə mənə də istəmirik. Biz bir dənə pensiyamızı, kəsilməyimizi bərpa eləsinlər. Yəni, 5 il pensiya almışam, adama gülməli gəlir. 5 il təqaüd almışam, prezident eləyəm. Yaxşı, o zaman nə verirdin? Yaxşı, verib niyə kəsirdin? Məntiqlə. Nasıl töşədə iştirak eləmişsin? Yəni, mən o ki, tərtəs istiqamətində ayağımdan ağırtıram varmışam. 1 il 8-də papan yatmışam. 265 gün məzəh veriblər. Bunu da hamı bilir. Bunu Sosial Müdafiə Nazirinin nəsli bilir. Yəni, Sosial Müdafiə Nazirinin mən adını tutanda Allahın üzü gibi mən infarkt keçirəm. Başım xarab olur o adam. Qardaş, mən prezidentimdən istəyirəm. Nə Sosial Müdafiə Nazirinin, nə bilim, nə qurum naziri. Sana prezidentə səs vermişik, kəlli. Mən komandir İlham Əliyevdən səs istəyirəm. Mənim komandir İlham Əliyevdən səs istəyirəm ki, evimi versin. 6 il ev növbəsinə prezident təqaüdüm bərpa olsun, pensiyam. Mən o məmurların o 5-5 sürdüyü maşını istəmirəm. Növbədəsən növbəni gözlə. İndi də çıxardıblar ki, gərək 50-nin təyini ola ki, sonra növbə. Bu qazilər nə tər 50 təyini eləyəm ki, yaxşı 5 il müddətində nə vermədin ki, indi deyəsən ki, 50-nin təyini elə sonra ev verib. Yaxşı Qan Azərbaycanın nazir idinsə, 5 il bundan qabaq verərdin, nə ev? Mən prezident təqaüdümü bərpa eləmək istəyirəm və pensiyamı. Mən nə qədər Nizami rayonunda, Qaraqarevdə, Kirədə yaşayıram. Əziyyət çəkirəm, sürünürəm. Nə tər eləyək, qardaş, kimə deyək dərdimizi? Nə tər eləyək? Gəlmişəm, evimi istəyəm də pensiyam. Mən nəsə istəmirəm, nə bilim, pullar istəmirəm, filan fişməsin. Bəli. Yəni, Sosial Müdafiə Nazirliyi qarşısında etiraz səsi keçirdinizsə, nə deyək? Heç bir zəh gəlmir, heç bir söz-söhbət gəlmir. Ancaq mən komandir İlham Əliyevlə söhbət istəyirəm, sözümü istəyirəm. Haqqımı istəyirəm. Mənim prezidentimdir, mən səs vermişəm. Məmurlar deyir, cənab prezident. Yaxşı, bizim nəyimizdir prezident? Mənim də prezidentimdir, sənin də prezidentindir. Mən də səs vermişəm, sən də səs verirsən. Mən evimi istəyirəm, ay cənab prezident, ay milli qəhrəman İlham Əliyev, ay bizim komandirimiz, nə bilim, böyüyümüz. Evimi ver, mən 5 ildə ev növbəsindəyim. Evimi niyə vermişsən? İndi salıbsan bizi düzlərə, evimi istəyirəm. Yəni bu Sosial Müdafiə Nazirində mən başım xarab olur da, nə qədər buna baş əyək, nə qədər əyilək. Əlqeyev İlham İbrahim Xayloğlu, Balakən rayonunda yaşayıram. Balakən rayonundan gəlmişəm, yollardayım cənab prezident. Sizlərdən xahiş edirəm cənab prezident, mən Pampresdən yaşayıram. Mən pensiyamı kəsiblər. Bir insanın pensiyasını kəsmək üçün dövlət nə üçündür cənab prezident? Dövlət işçiləri, dövlət qulluqçuları mənə baxmalıdırlar ki, birinci mənim bir müalicəmlə mənim sağlamlığımı təyin eləsinlər. Sonra mən bunların pensiyasını istəmirəm. Cənab prezident, mənim çox acınacaqlı vəziyyətim var. Mən sizlərdən xahiş edirəm. Mən hər zaman, cənab prezident, sizin arxanızdayam. Sizə dəstəyim.
Ben siz emri verende biz dövüşe hazır olduğumuz kimi. Siz bu emrinizi verende bu memurların hiçbiri sizin verdiğiniz emri icra edemir Cenab-ı Prezident. Kime diye? Kimin yanına gider? Cenab-ı Prezident ben senden kömek istiyorum. Senden kömek istiyorum Cenab-ı Prezident. Bakın benim vaziyetime Cenab-ı Prezident. Bu vaziyette olan insanın pensiyası kesilirse bu vaziyette olan insanın Cenab-ı Prezident. Ben hiçbir yalan danışmıyorum. Bu vaziyette olan insanın pensiyası kesilir mi Cenab-ı Prezident? Şalvardan durabilir mi insan? Bağla gel yukarı. Olar mı? Bu hansı şeyde yazılıptı Cenab-ı Prezident? Hansı kanunda böyle bir şey var? Sizden kahiş edeyim döne. Ben bunlardan hiç ne, benim sağlamlığımı berp eylesin. İstemiyorum pensiyonu da. Versinler kim etsin? Benim harici devletlerde ameliyatım Cenab-ı Prezident. Benim yoktu pulum. 35-40 bin pulum yoktu. Ne olar biz kimin yanına gidelim? Kimden kömek istiyor? Ancak sizden kömek istemeye gelmişim. Deputatın balası değil ama biz dövüşte olanda hamısı nazırın balaları ise samolyotlara minirdi, başka ülkelere sefer getirdiler ki muharebe bitenden sonra salamat kaydı. Hala üstler geri Azerbaycan bayrağı kaldırır ki Qarabağ bizindir. Sizin şeref vicdanınız olsaydı bizim meseleçiniz zahmetimize kıymet vererdiniz. Yoktu. Kanun deyirler yoktu. Kanun yoktu Azerbaycan'da. Hamısı diagnozla yine deyirəm. Bütün bu dokumentler hamısı ağı dərəcədir. Sadece əllərin bərpa mərkəzində hamısınız da bizim kanunlu olmayan şərəfsiz ermənin vətəndaşı orada oturub şəxsən təşkil ediblər, onu qoyublardı ki qazilərə şəhidləri incidin. Biz bir qazıyıq, özümüzü qoyaq qırağa. Şəhid ailəsi niyə incidirlər? Şəhid anası niyə qədər betonusda oturmalıdır? Bu qara maşınlar istəmir ya biz. Qardaş, ev növbəsində, 17-ci dən ev növbəsində, iki otaqlı nədir ki? Bu məmurların balaları fikirləsin ki, bəlkə səhvlərimiz yuvarır. Bu qazilərə ev belə. Biz orada biz qaçdıq, bunlar burada oldu. İndi ölməkdə bədbaxtçılıq oldu. Elə Azrail basa biz orada öldürər. Deməli Azrail də yoxdur. Yəni burada öldürər də. İndi o heç olmasa bir səhvlərinin birləri bir papağı oyansın ki, biz prezidentdən qabaq biz kömək eləyək də bunlara ev verək. Nə bilim kömək eləyək. Bunlar da yoxdur bu. Köməkli bir səhvlər. Videolarımızı vaxtında izləmək üçün Baku Times şəbəkəsinə abunə olub bildirimləri açmağı unutmayın.